Ağcabədi torpağında hoş gəlmisiniz. Allahdan arz edirik ki, hər bir zaman ayaqlarınız, sizi bura gətirən ayaqlarınız hər bir zaman gözəl əhval ruhiyyədə olan məclislər aparsın. Biz sənətkarlar hamımız demək olar ki, toy adamlarıyıq. Allahdan həmişə hər bir insana toy, gözəl günlər arz edirik. Və sizlərdən çox xahiş edirik. Ürək sözlərinizi, təbriklərinizi səsləndirib bu gözəl qonaqlarımız üçün bir gözəl musiqi ifa eləyəsiniz. Çox sağ olun. Hər vaxtınız xeyir olsun, əziz Ağcabədə əhli. Biz dünəndən yəni burada toy məclisindəyik. Bunu qeyd edeyim ki, burada mən gözəl sənətkarımız Tağı müəllimi gördüm. Çox sevindim. Dəyərli insan və bütün toylarda demək olar ki, həmişə Tağı müəllimin mahnıları ilə, yəni büyümüşük, oxumuşuq. Gözəl musiqiçilərimizi salamlayıram. Rəhman çox sağ ol ki, mən belə gözəl məclisə dəvət eləmişəm. Mən çox-çox xahiş eləyəcəm. Gözəl gəlinimizi və bəyimizi bir gürültülü alqışlar gəlsin. Gürültülü, əsl Ağcabədə alqışı. Təşəkkürlər. Allah xoşbəxt eləsin, Allah mübarək eləsin. Rüsvalığı atsan gətirər. Yığma zülfün,
ya da göstermeginen ay üzünü. Bəd nəzərlər gözəlim şəninə nöqsan gətirər. Yaradan xəlq eləyib hüsnü vücudunda səni. Səni məlakə sanıb hər görən iman gətirər. Gözəlim, hicri qəmin qoymadı arifdən əsər. Bir quru cismi qalıb can aparar, can gətirər. Sürmə çəksin gözlerine aşina sürme çeksin gözlerine aşina günde yüz yol ben dolanım başına. Zakir tek yanma aşk ateşine cüretim var ise, cüretim var ise peymane gelsin mahraman ayaman mahraman. Mehkenin yolunda çıktılar kümben. Okudum dersimi dediler bilmem. Bizim Cavidem beyimizi bir alkışlar gelsin. Beyimizin geldiğimizin şerefine eller gelsin. Bizim ruhane geldiğimizi sahlasın o göze görme. Görüm ay bey toy mübarek olsun. Hanımlarımızı çok fahiş edilir. Neyse davet edeceğim çünkü burada çoku hanımdır. Gelsin güzel nevmemiz.
şərəfinə, eşq olsun və gözəl anamıza. Bir alqışlar gəlsin Ağbüçək anamızın şərəfinə. Allah can sağ versin. Nənəm nənəm gəlsin nənəmizin şərəfinə. Can. Nəman, ta, ta mahur. Nənəm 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 mən mal bir çay nənəm.